Əziz həmkarlar, əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində əsas yola yaxın gözəl bir 2 mərtəbəli, 5 otaqlı bir həyət evi satışa çıxarılıb. Məhzənizə çatdırım ki, ev satış qiymətindən çox aşağı qiymətə satışa çıxarılıb. Diqqətlə izləyin. Baxın evin xarici görünüşü bu formadadır. Ən yəni, çox gözəl bir proyekti var. Həyət də kifayət qədər genişdir. Həyətində ağac, güləkmək üçün yer saxlanılıb. Masazı qəsəbəsində əsas yola yaxın bir ərazidə də hörmətli ziyarətçilərimiz. Gördüyünüz kimi evin xarici görünüşü gözəl kavantik daşlarla işlənilib. Ən yəni, çox füsünkar bir görünüşü var. Hal-hazırda evin birinci mərtəbəsini olan dəhlizə daxil oluruq. Baxın bura ikinci mərtəbəyə qalxan pləkalardır. Dəhliz kifayət qədər genişdir. Qiymət olaraq çox əlverişli bir əla qiymətə satışa çıxarılıb. İlk olaraq hörmətli zəyicərimiz, birinci mərtəbədə olan qonaq otağını sizə təqdim edirəm. Bir ev bir qonaq otağı var. Ən yəni, çox geniş və işıqlı bir qonaq otağı var. Burdan həyətə baxan pəncərələr də qurulub. Gözənizə çatdırım ki, yəni çox xüsusi bir layihə ilə inşa olunub. Döşəmə laminatdır. Bura birinci mərtəbədə olan mətbəxi də hörmətli zəyicərimiz Baxın, belə bir mətbəxi var. Bura yataq otağıdır. Belə bir yataq otağı var. Ən çox gözəl bir həyət evidir. Xudmayi gözəl bir bu birinci mərtəbədə olan hamam otağıdır. Roqlekanların altında kladovkası var. İndi isə qalxıb ikinci mərtəbəyə də daha yaxından tanış edəcəm. 5 otağlı əla bir həyət evi cəmi 100 min manata satışa çıxarılıb. Və ikinci mərtəbədə də 3 yataq otağı var. İlk olaraq birinci Böyük yataq otağını sizə təqdim edirəm. Baxın, gözəl divar kağızları vurulub. O tağların ölçüləri çox genişdir. Ardınca olaraq ikinci yataq otağını sizə təqdim edirəm. Burada rezimin baş hissəsində olan 3-cü yataq otağıdır hörmətli izleyicilərimiz. Yəni otaqların ölçüləri çox genişdir. Qiyməti də cəmi 100.000 manatdır. Yəni 5 otağlı, əsas yola yaxın, yəni super bir şəraitdə əla bir həyət evidir. Burada da 2-ci mərtəbədə hamam otağı var. Burada 2-ci mərtəbədə belə bir açıq balkonu var yaxşı bir məhsul xarici alıb. Hədiyyə məhsul aparıcıdır. Hörmətli izləyicilərimiz, daha ətraflı aşağıda qeyd olunmuş əlaqə nömrələrimizlə əlaqə saxlayıb daha dolğun məlumat toplaya bilərsiniz. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.